Azərbaycan şəxsiyyətinə salam. Amerika Prezidenti Joe Biden'in dırnaqarası erməni soyqırımını tanıması təbii ki, bir mənalı qarşılana bilməzdi. Və məhz bu ifadələrin istifadəsi ölkələr arasında müəyyən soyuqluğa da gətirib çıxara bilər. Bundan sonra nələr baş verəcək və məhz bu regionda həmin o qondarma erməni soyqırımının Amerika Prezidenti tərəfindən tanınması ilə bağlı hansı fəsadları ola bilər? Bu istiqamətdə danışmaq niyyətimiz var və məhz bu ifadənin daha böyük ərazidə təsir vasitəsi olduğunu nəzərə alsaq, təbii ki, məhz bugünkü Real İntervyu qonağının da bu istiqamətdə danışması bizim üçün maraqlı olar. Siyasi ekspert Ariye Gut bugün Real İntervyu'dadır ve məhz Ariye Bey ile bu istiqamette danışmak niyetim var. Ariye Bey, her vaxtınız xeyir. Çok sağ olun ki, kabul ediniz. Teşekkür ederim ki, davetinize göre. Çok sağ olun. Ariye Bey, kısa da olsa birinci sizin Bakı'ya gelişinizin məqsədini bilmək istedim. Bizim əsas məqsədimiz, yani səfərimizin əsas məqsədi azad olunmuş ərazilərə baxmaq idi. Mən bura özüm bildirdiyiniz kimi həm Jerusalem Post, həm Jewish Press-də əməkdaşlıq edirəm və eyni zamanda materiallar dərc edirəm. Onunla da bərabər mənimlə bura İsrail qəzeti, yəni ən yaxşı qəzetlərindən biri olan İsrail Ayom qəzetinin müxbiri Şmuel Din Elmas gəlmişdi və bu qəzet özlüyündə İsraildə hakimiyyətdə olan Likud partiyasına çox böyük dəstək verir. Mən də hər zaman düşünmüşəm ki, Azərbaycanın ən böyük gücü informasiya frontunda olmalıdır. Ona görə ki, fakt olaraq biz yaxşı anlamırıq ki, biz çox şey deyə bilərik və Azərbaycan çərçivəsində deyə bilərik. Amma bu dünyaya çıxmırsa, bu bir problemdir bizim üçün. Ona görə mən Şmuel'i özümlə bərabər gətirdim, sağ olsun. Hikmət Hacı və burada bizə dəstək oldu və Fərid Şəfiyevə də dəstək üçün təşəkkür edirəm. Ona görə ki, biz demək olar ki, 1350 km yol getmişik. Təsəvvür edirsiniz, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, bütün bu əraziləri gəzmişik. Nə deyim, Azərbaycan kökənli olduğum üçün və eyni zamanda İsrail vətəndaşı olduğum üçün deyə bilərəm ki, çox ağırlı bir picture. Təsviri gördünüz. Ağırlı bir təsvirdir. Yəni, mən düşünürdüm ki, indi ola bilərdi 5 dənə, 10 dənə ev daha. Mən bilirdim ki, vəziyyət kabuslar şəhəri formatındadır. Amma bu qədər və bu səviyyədə olduğunu düşünmürdüm. Və təsəvvür edin ki, mən Ağdamda oldum, Füzuldə oldum, Cəbrayıldə oldum və hər yerdə vəziyyət eynidir. İndi təsəvvür edin ki, mənə də gələn İsrail jurnalisti də bunu görür və mənə deyir ki, mən bunu görəndən sonra Azərbaycanı anlaya bilərəm. Mən hesab edirəm ki, Azərbaycan bugün özünü bir qəhrəman ordu kimi təsəvvür etməlidir və heç kimin qabağında kimin nə deyilinə baxmamalıdır. Azərbaycan öz yolunu getməlidir. Və doğrudan da vəziyyət o qədər çətin idi və təsvir o qədər çətin idi ki, mən orada bir Xurşudbanan Atavanın qəbrinin dağılmasını gördüm, imarətlərin yanındaydı. Və mən fikirləşdim ki, axı, bu vandalizm hansı səviyyədə olmalıdır? Bu insanın insana xas olmayan bir fəaliyyət ola bilər. Gələsən, dağdasan, qəbrini dağdasan, nəşrini də çıxardıb aparasın. Yəni, bu səviyyədə faşizm olarmı? Bu səviyyədə vandalizm olarmı? Bu səviyyədə nazizm olarmı? İndi bizim xalq bilirsiniz ki, Holokost yaşayıb, 6 milyon yahudi məhv olunub faşistlər tərəfindən. Mən heç bir şey, yəni burada belə deyək də, onu bir məsələni, o biri məsələyə qatmıram. Amma fakt olaraq, bu ekoloji genosiddir, bu Azərbaycan xalqına və Azərbaycan millətinə qarşı apardığı faşist siyasətin nəticəsidir. Və mən hesab edirəm ki, biz buradan daha yeni televiziya kanallarını, qəzetləri gətirməliyik. Dünyada olan nəinki yalnız İsrail. Amma İsrail qəzetlərinin ən böyük plusu ondadır ki, İsrail qəzetlərini səhər
Dövlət Departamentində oxuyurlar. Hı-hı. Bu özü özlüyündə bizə yalnız və yalnız güc verir ki, biz bu yolu davam etdirməliyik və orada burada iş görməməliyik. Biz real hədəf götürməliyik. Hı-hı. Və bu hədəfin adı da erməni vandalizminin, erməni faşizminin dünyaya çatdırılmasıdır. Mən o yolu gedərkən düşünürdüm ki, çox yaxşı olar ki, biz mən İsrailə qayıdandan sonra, hı-hı, bizim İsraildə Azərbaycan evimiz var, diaspora təşkilatımız var və mən hesab edirəm ki, biz artıq bunu dünyaya, İsrail insanlarına çatdırmalıyıq. Mən dünən İsraildə Akko şəhəri var, orada Azərbaycanlılar, Azərbaycan kökənli insanlar böyük əksəriyyət təşkil edir. O mənə zəng elədi, dedi ki, mən də getmək istəyirəm. Mənə də bir dəfə apar, mən də gedim, mən də baxım. Mən də fikirləşdim ki, o baxımdan biz düşünməliyik ki, İsrail siyasətçilərini, İsrail deputatları, biliriz ki, İsraildə bu siyasi naranmalaşma hələ baş verməyib. Hələ hökumət yoxdur. Amma ona baxmayaraq, İsrail-Azərbaycan arasında olan münasibətlər ən yüksək səviyyədədir. Biliriz ki, Prezidentin köməkçisi Hikmət Hacıyev bugün, dünən İsrail mətbuatında çıxış edib və özünün bu baxımdan çox böyük əməyi oldu və biz onu həyata keçirdik. Təsəvvür edirik ki, İsraillər Azərbaycan haqqında çox maraqlı faktlar öyrəndi. Fakt olaraq və biz onu Azərbaycan kökənli insanlar olaraq biz onunla fəxr edirik. Və mən hesab edirəm ki, belə bəyanatların, məsələn, İsrail ilə Türkiyə arasında Azərbaycan bir körpü rolunu oynaya bilər. Bu, Azərbaycanın xarici və beynəlxalq imicinin formalaşmasında çox böyük bir rol oynayır. Və eyni zamanda İsraillər Azərbaycanda çox maraqlıdırlar ki, o baxımdan ki, həm də burada çox gözəl turizm yerləri var ki, Azərbaycanlılar, həm Yahudilər, həm Azərbaycanlılar, həm İsrailə, həm Azərbaycana gələ bilərlər. Ona görə mənim sözüm ondan ibarətdir ki, bu baxımdan biz əsas rolu media ilə qurmalıyıq. Məsələn, mənim de elə bir ideya da var ki, biz istəyirik ölkələrin iki media nümayəndələrini bir-birinlə görüşdürək və belə bir əlaqə yaransın ki, bizim o İsrailli jurnalist dedi ki, mən özümü Azərbaycanda elə bil ki, öz evimdə deyil, evimdə kimi hiss edirəm. Bax, bu fakt özü onu göstərir ki, bizim doğrudan da çox gözəl əlaqələrimiz var və bu baxımdan bu əlaqələri yalnız və yalnız inkişaf etdirmək lazımdır. Və məhz ermənilərlə bağlı olan məqamları gördünüz. Məhz həmin o qondarma erməni soyqırımının Amerika Prezidenti Joe Biden tərəfindən tanınması ilə bağlı məqamlara toxunmaq istəyirəm. Çox maraqlı bir vəziyyət yaranır. Türkiyə Birləşmiş Ştatların strateji bir müttəfiqi olduğu halda Biden çox gözəl bilir ki, məhz erməni soyqırımının tanınması bu müttəfiqliyə güclü zərbə endirə bilər və ümumiyyətlə regionda hansısa bir balansı dəyişə bilər. Amma buna baxmayaraq Biden bu istiqamətdə addım atdı. Bir şey təəssüflər olsun, ümumiyyətlə Amerikanın xarici siyasəti son illər özünün negativ hissəsini göstərir fakt olaraq. Və bu yalnız Biden hakimiyyəti deyil, bu Obamanın vaxtından başlayıb və Obamanın həm Azərbaycana, həm Türkiyə, həm İsrailə münasibəti hər zaman belə deyək də, İsraildə məsələn bunu heç kim gözləmirdi ki, bu siyasət ola bilər. Və Bidenin hakimiyyətə gəlməsi ondan xəbər verir ki, Amerikanın özündə çox böyük daxili problemlər var. Və hakimiyyətə elə bir adamı gətirirlər ki, onun bugün 87 yaşı var, Alzheimer xəstəsidir və hamı başa düşür ki, bu çox olsa 2 il, 3 il baş verəcək, sonra nə olacaq? Sonra Amerikanı, böyük Amerikanı hansı lider aparacaq? Ona görə ki, Amerika hər zaman öz prezidentləri ilə seçilirdi. O baxımdan seçilirdi ki, real liderlər hakimiyyətə gəlirdi. Bugün bu real liderlər əvəzinə virtual liderlər ortaya çıxır və virtual lider Amerikanın milli maraqlarını
böyle kavrayabilmir. Amerika'nın deyək ki, Cənubi Qafqazda Azərbaycan kimi dostu var və İsrail kimi çox yaxın bir müttəfiqi var. Fakt olaraq bugün hamı deyir ki, deyək ki, onun administrasiyasında Yahudilər çoxdur. O Yahudilər ola bilər, amma o Yahudilər İsrailə qarşıdır. Bax, belələri də var. Bunu dünya bilmir, amma fakt elə odur. Və ona görə İsrailin özündə də Biden administrasiyası ilə əlaqələr çox soyuq şəkildədir. Və Bidenin son qondarma erməni genosidi ilə bağlı apardığı siyasət onu göstərir ki, onun üçün ermənilərin və erməni lobbisinin marağı Amerikanın milli maraqlarından əzizdir. Bu, anormal bir şeydir. Yəni, deyək də indi facilər də ola bilər, soyqırımlar da ola bilər. Amma burada Amerikanın milli marağı var. Bunlar milli Amerika maraqlarını ortadan çıxardıb onun yerinə erməni lobbisinin belə deyək, ambisiyası ilə oturub durursa, onda bu hakimiyyətin hara gedirizində bilinmir. Ona görə mən hesab edirəm ki, düzdür, bir tərəfdən hamımız acıqlanırıq, hamımız başa düşürük ki, o qətliyam olmayıb və o qətliyam əvəzinə gətirib onun adını genosid qoyurlar. Fakt olaraq, tarixi faktlar var ki, orada 300 min adam deyək ki, bu hadisələrdə həlak olub, amma bu qətliyam deyil, bu genosid deyil və onlar hər zaman onu Yahudicə genosidi ilə bir səviyyə gətirmək istəyirlər. Bunu vaxtı ilə rəhmətlik 9-cu prezident Şimon Peres də demişdi ki, bizim xalakost faciəmizi biz heç bir faciə ilə müqayisə edə bilmərik. Bu da bir faktdır. Mənim də mövqeyim eyni səviyyədədir. Və eyni zamanda düşünmək lazımdır ki, siz düzü dediniz onu, Türkiyə NATO-nun bir hissəsidir. Və NATO illərlə Türkiyəyə yaxın bir ölkə olub və eyni zamanda NATO-nun ikinci ordusudur bugün. Bu faktları nəzərə almayaraq və yalnız erməni lobbisi fikrini düşünərək nə elədilər? Kim burada qazandı? Erməni lobbisi qazandı, qışqırdılar. Bu qışqırı gəlib İsrailə də çıxdı. Amma İsraildə siyasi establishment çox yaxşı elə Biden'ın çıxışından sonra səhərisi İsrailin Xarici İşlər Nazirinin nümayəndəsi elə Peres'in sözünü dedi. Biz Holocaust faciəsini heç bir başqa faciə ilə müqayisə edə bilmərik. Və bu fakt öz-özlüyündə nəyi göstərir? Nə qədər çalışırlar, biz də başa düşməliyik ki, biz də buna qarşı ortaya bir şey çıxartmalı. Mənim İsraildə Türkiyə səfirli ilə çox gözəl əlaqələrim var və hər zaman onlarla məsləhətləşirəm və hər zaman da deyirəm ki, biz hər zaman onlar atırlar, biz addım atanda biz ondan sonra 3 addım düşünürük ki, necə eləyək? Axı, bunu düşünmək lazım idi ki, başa düşürdünüz ki, Biden bunu edəcək. Həşt hazırlaşmaq lazımdır, lobbiçilik üçün. Mən başa düşürəm, deyəcəksək, Ariyə yeni bir formula çıxardır. Yeni bir formula deyil, amma fakt olaraq onu başa düşmək lazımdır ki, bu işlərin içində milli maraqlar məsələsi var. İsraildə də bir neçə dəfə bu məsələ qaldırılıb və hər zaman həm Xarici İşlər Nazirliyi tərəfindən, həm Knesset tərəfindən hər zaman deyirlər ki, bizim deyək ki, Türkiyə ilə bugün yaxşı əlaqələr yoxdur, amma Azərbaycanla bizim çox gözəl münasibətlərimiz var. Biz edə bilmərik ki, sonra bu Azərbaycan bizdən incisin. Ona görə Azərbaycan, İsrail üçün Azərbaycan kritik bir ölkədir. Kritik və strateji bir ölkədir. Ona görə bu baxımdan erməni lobbisi var deyək ki, İsraildə 5-7 minə qədər, amma çox mobil şəkildə çalışan lobbidir, hər yerdə olduğu kimi. Ona görə biz də bu baxımdan bu işləri qurmalıyıq ki, bu məsələ ortaya çıxanda biz öz gücümüzü və öz sözümüzü deyə bilək. Bu baxımdan İsraildə olan siyasi elitanın gücündən istifadə etmək lazımdır və bu baxımdan Likud partiyasında bugün hakimiyyətdədir və bizim onlarla yaxşı münasibətlərimiz və liberalarla yaxşı münasibətlərimiz var. Bu qüvvələr Azərbaycanla strateji münasibətləri saxlamaq və eyni zamanda
inkişaf etdirmək üçün böyük rol oynayırlar və mən hər birinə o bənə də çox sağ ol deyirəm ki, onlar bizə bu işlərdə dəstək verir. Dediniz ki, məhz Amerika milli maraqları burada prioritet mövzu olmalıdır və mütləq milli maraqlardan çıxış olunmalıdır. Və bəlli oldu ki, Joe Biden'ın bu bəyanatı ümumiyyətlə Amerika milli maraqlarına heç üst-üstə düşməz. Ziddir, faktik olaraq ziddir. Plus, regionu çox böyümən götürmək istəyəm, İsrail, Türkiyə, Azərbaycan, hətta Rusiyanda müəyyən məqamlar var ki, bu da mənə çox maraqlıdır. Məndə belə təəssürat yanır ki, məhz bu tip bəyanat İsrail, Türkiyə, Rusiya, Azərbaycanın bir-birinə daha da yaxınlaşması gətirib çıxara bilər və istisna olunmur ki, regionda Amerikanın ümumiyyətlə qüvvəsi həddən artıq aşağı düşə bilər. Səbəb, Ermənistana ümid eləyib bu dörd ölkəyə qarşı münasibətləri soyuqlaşmaq. Burada mən sizlə razıyam, elədir və fakt olaraq ki, bugün Azərbaycan Türkiyə ilə İsrail arasında bir körpü rolunu oynayacaqsa, bu çox gözəl bir ideyadır və mən yalnız və yalnız bu mövqeyi dəstəkləyə bilərəm. Ona görə ki, Türkiyə ilə İsrail arasında nə qədər mövqeylər yaxınlaşacaq, bu mövqeylər sonda Azərbaycan üçün də çalışacaq. Və Türkiyə bunu açıq aydın görür ki, İsrail ilə Azərbaycan arasında olan əlaqələr bugün Türkiyə ilə yoxdur. İndi burada həm emosional məsələ var, həm liderlikin emosional hissəsi var. Amma belə deyək də, yəni açıq aydın məsələyə baxanda görürsünüz ki, həm Türkiyənin, həm İsrailin geosiyasi maraqları bir-birinə çox yaxındır. Hamı başa düşür ki, yaxın şərqdə Türkiyə və İsrail əlaqələri və münasibətləri daha güclü olsa, bu ilk öncə region üçün böyük dəstəkdir. Ona görə region çox çətin regiondur. Necə gedir Cənubi Qafqaz regionunda o qədər asan region deyil və burada deyək, açıq deyək bunu. Burada çox aktorlar var ki, kim bizim əməkdaşlığımızı istəmir. Və bu baxımdan fakt olaraq İsrail Azərbaycanı Cənubi Qafqazda real olaraq özünün müttəfiqi hesab edir. Ona görə ki, bu region İsrail üçün çox maraqlıdır və eyni zamanda burada Azərbaycan yahudiləri yaşayır. Bu özü faktı da çox, mən deyim sizə ki, ən yüksək səviyyədə həm Xarici İşlər Nazirliyi tərəfindən İsrailin, həm də eyni zamanda İsrailin başnaziri Binyamin Netanyahu'nun kanselarisi tərəfindən hər zaman diqqətdədir. Ona görə ki, demək olar ki, Cənubi Qafqazda yahudi lobbisinin və yahudi diasporasının sayına görə ən böyük sayı Azərbaycandadır. İsrail jurnalisti mənə maraqlı bir fakt danışdı. Dedi ki, mən çox ölkələrdə olmuşam, amma heç bir ölkədə insanlar bilmir ki, Aşkenaz yahudiləri var, Dağ yahudiləri var, Gürcü yahudiləri var, amma Azərbaycanda hamı bunu qeyd edir. Bu fakt özü də göstərir ki, yahudilər Azərbaycanda fakt olaraq bugün bir qüvvədir və Azərbaycanın həm siyasi həyatında, həm moral həyatında, həm müharibə şəraitində hər zaman Azərbaycanın yanında olublar. Onu da qeyd edək ki, biz İsraildə yaşasaq da ürəyimiz hər zaman Azərbaycanla döyünür və bu döyünmə hər zaman baş verib. Deyək ki, bu Tovuz hadisələri zamanı biz İsraildə Azərbaycan evi olaraq erməni kilisəsi ilə üzbəüz böyük bir miting keçirdik, böyük bir manifestasiya keçirdik, nümayiş keçirdik və Azərbaycan əskərinə, Azərbaycan milli ordusuna bu baxımdan öz dəstəyimizi bildirdik və bu nümayişə 700 adam gəlmişdi. Təsəvvür edin ki, Tel-Əvivdə ölkənin, şəhərin mərkəzində bu bir mitingi keçirdik. Biz ermənilər hər dəfə deyirdilər ki, bu Arya Qutun provokasiyasıdır. İndi nə eləyəm? Bizim gücümüz ona çatır ki, yalnız miting deyil, eyni zamanda mətbuata da öz gücümüzü veririk. Fakt olaraq, biz bugün onu yaşayırıq və İsrail Əvvəm qədətinin müxbirinin gəlməsi hər şeyi özü göstərdi və mən çox sevinirəm ki, artıq İsrail Əvvəm qəzəti Azərbaycanın
çok yakın gazete oldu. Bu özü özündə böyük nailiyyətdir. Və Aliyev bəy, bir de bir məqamı da istəyirəm mən dəqiqləşdirim. Biden'in erməni lobisinə arxalanaraq bu qondarma soyqırımı barəsində danışması. Bəlkə də kobud səslənə bilər sualım, amma konkret olaraq erməni pulunu alıb sonradan həmin o bəyanatı verməklə Amerikan maraqlarını satmaq nə dərəcədə düzgün olardı? Perspektivdə sonra bu maraqları geri qaytarmaq nə dərəcədə mümkün olardı? Bilirsiniz, bu Amerikanın siyasi mədəniyyətinin bir hissəsidir də. Hər şey pulla alınır, hər şey pulla satılır. Dəhşəti odur ki, Amerikanın prezidenti Biden bütün milli maraqlara, maraqları pozaraq, yəni Türkiyə burada regionun strateji tərəfdaşıdır. NATO-nun tərəfdaşıdır. İndi onların Türkiyə qarşı apardığı siyasət nəticəsində Türkiyə gedib S-400 raketi alıb və bunu da aləmi qatıblar məsələdə ki, belə olmamalıdır. Belə olmamalıdır, gərək danışaydınız, gərək gizlənməyəydiniz. Bu problem var, bugün bu məsələ yalnız Türkiyə ilə deyil, İsraillə də bu belədir. Belə deyək də, İsrailin burada üstünlüyü ondadır ki, İsrail demək olar ki, bütün müdafiə sistemləri, bütün müdafiə ilə bağlı olan texnologiyasını özü istifadə edir və özü yaradır. Özü yaratdığı üçün ona görə Amerika o qədər böyük ehtiyacları yoxdur. Mən bilirəm ki, F-35 raket samolotlarında texnologiya İsrail texnologiyasıdır. İndi belə eləyəcəklər, başqa cür eləyəcəklər, İsrailin öz müdafiə sistemi var, İsrailin öz müdafiə sənayesi var və o da bütün dünyaya göstərir ki, Biden olacaq, Biden olmayacaq, Biden İsrailə qarşı olacaq. İsrailin Amerikada çox yaxşı Yahudi lobisi var. Bunu məsələn bizim Türk qardaşlarımız da istifadə edə bilərdi. Amma təəssüflər ki, istifadə olunmadı. Bu həm də, belə deyək də, Türkiyə hakimiyyətinin emosional çıxışları ilə bağlıdır İsrailə qarşı. Amma mən hesab edirəm ki, burada Azərbaycan hər zaman Yahudilərin rolundan və Yahudi lobisi faktorundan hər zaman istifadə eləməlidir. Ona görə ki, biz harada yaşasaq da, İsraildə yaşasaq da, Amerikada yaşasaq da, biz hər zaman Azərbaycanın yanındayıq. Mən minnətdaram Səriyyə bəy. Sağ olun, uğurlar. Var olasınız, çox sağ olun. Siyasi ekspert Aliyev Qut bizə həqiqətən də çox maraqlı məqamlarda məqamları başa düşmək üçün çox kömək elədi və həqiqətən də məhz burada Joe Bidenin o qondarma erməni soyqırımı ilə bağlı verdiyi bəyanatın perspektivdə Amerikanın özü üçün nə boyda problemlər yaradacağı barəsində başa düşmək üçün kifayət qədər danışıldı. Sadəcə olaraq yaxın vaxtı gözləmək lazımdır. Salamat qalın, əsas oldu.